Ne oldu? Özümün komisarlıqdan verirlər. Sənə də yeni yetməsən. Sənə niyə hər gün forma verirlər? Zarfat edirsən. Yox ana, niyə zarafat edim ki? Özün də bilirsən müharibədir. Mən də hamı kimi gedirəm. Hara gedirsən? Bir səfəti cəbhəyə gedirsən. Ana, darıxma, bircə ürəyində sıxma. Özü də bilirsən vətənimizi düşmənlə qoruma. Başa düşürəm oğul. Düşmən acımasız, qəsbən və təcavüzkardır. Biz öz gözəl vətənimizi qorumalıyıq. Atam vətən olduğunda şəhid oldu. Canını qurban verdi. Mən ürəyim iki şəhid arasının yükünü qaldırarım. Ana, prezidentimiz müharibə başladı dedi. Mən qəhrəman oğluyam. Qəhrəman oğlu kimi şərəflə, qeyrətlə, ləyaqətlə yaşamalıyam. Özüm də ilmançıyam, mənə heç nə olmaz. Bircə sən qorxma. Özün də bilirsən, atam mənim üçün necə sevinli olur. Artıq 20 ildir ki, o həlak olur. Mən onun qovusunu səndə yapayım. Yox ana, komanda nə desəm, ona da mən etməliyəm. Başını əsəmən gözüm. Necə? İndi gedirsən. Məni burnunca ağlar qoyub gedirsən. Bu günə qədər də ağlamışıqsa bəsimizdir. Ana, sən sevin. Amma sən sevinmək əvəzinə ağlayırsan. Ağlama, sevin ki, qısas zamanını tapdı. Zəfər qısas hamımızın arzudur. Amma bala, düzü səni itirməkdən qorxma. Qorxma ana, toxtaq ol. Söz verirəm ki, qayıdacağam. Səni sevirəm. Ananın oğlu 40 gündür qanlı savaşlara yollandı. O, bu döyüşlərdə qazi oldu, zəfərlə qayıtdı. Bir an belə unutmadı sizləri. Qan içində gülümsəyən gözləri, əli, qolu, ayaqları, dizləri bütöv gedib, yarım gələn olurlar. Güllələrdən parçalandı paltarı, hər birisi qəhrəmanlıq örneği, ürəyində neçə şəhid döyləyi, sinəsindən şırın gələn olurlar. Döyüşlərə aslan kimi yollanıb, döyüşlərə aslan kimi yollanıb, əsərləri tanrı gələr olurlar. Və bu savaşın sonunda şəhidlərimizlə yanaşı qazilərimiz də olur və əsərimizin qəhrəmanı ananın oğlu da qazi olaraq döyüşlərdən qayıtdı. Bundan qaldı oğul. Oğul, bəs Vətən sağ olsun ana. Ali baş komandanımızın, igid əsgərlərimizin qanı, canı bahasına biz Qarabağı azad etdik. Erməniləri iti qovan kimi qovduq torpaqlarımızdan. Haqq qalib gəldi ana, ədalət qalib gəldi. əlbəttə sevirəm. Şəhidlərin, qəhrəmanların, bütün cəhdi vətəndaşların qanı yerdə qalmadı. Gözün aydın vətən, zəfər mübarək Azərbaycan. Gözün aydın vətən, zəfərin mübarək Azərbaycan. Bayram günü bayramın qarşısında diz çökdüm. Bayramını təbrik edib, əyilib onu öpdüm. Çox şirinmiş, bal dadırmış vətənimin bayrağı. Əhd elədim onu bir gün Qarabağa asmalı. Bayramın qarşısında and içdim, söz verdim mən. Torpağımdan məhv olacaq bir gün o mənfur düşmən. İgidlərin cıdır düzündə yenə at çapacaq. Qarabağın şikəstəsi Şuşaya yayılacaq. Qaydacaq yenə bizə əsir düşmüş torpaqlar. Şadlıq edib sevinəcək bütün ellər, obalar. Şadlıq edib sevinəcək bütün ellər, obalar. Tarix təkrar olsun deyə düşmənini həmin an, həmşərik